Bugünkü videoda Biologiya Time testinin ontogenez bölməsini axırıncı testlərinin izahını vermək istəyirəm. Yəni 141-dən 155-ə qədər olan testlər. 141-ci testə baxırıq. Şərhdə deyilir ki, mitozun hansı mərhələsində nüvə membranını ərir, müvəqqət itir? Mitozun profaza mərhələsində nüvə pərdəsi əriyir və nüvəcik itir. Doğru cavabımız olur B variantı. 142-ci sualda deyir ki, 200 üzüm toxumunun əmələ gəlməsində neçə haploid dəstə malik olan hüceyrə iştirak edir? Biz bilirik ki, örtülü toxumlu bitkilərdə mayalanmada 4 hüceyrə iştirak edir. Biri mərkəzi hüceyrə, yumurta hüceyrəsi və iki spermdir. Mərkəzi hüceyrə diploid xromosom dəstinə malikdir, amma yumurta hüceyrəsi və iki gamet haploid xromosom dəstinə malikdir. Yəni bir toxumun əmələ gəlməsində 3 haploid hüceyrə iştirak edirsə, 200 üzüm toxumunun əmələ gəlməsində isə 200 * 3, yəni 600 haploid hüceyrə iştirak edir. Doğru cavabımız B variantıdır. 143-cü suala baxırıq. Verilən orqanoidlərdən hansı hüceyrə hüceyrəyə qədərki səviyyədə çoxa bilər? Biz bilirik ki, hüceyrəyə qədərki səviyyə interfaza mərhələsidir. İnterfaza mərhələsində isə DNT-yə malik olan orqanoidlər çoxa bilər. Doğru cavabımız mitoxondri A variantıdır. Çünki mitoxondri və plastid DNT-yə malik olan orqanoidlərdir. Keçirik 144-cü suala. 144-cü sualda deyilir ki, öz-özünə tozlanan diploid səhli bitkinin endosperm hüceyrəsində xromosomların sayı 42-dir. Bu bitkidə bitkinin mayalanmadan bilavasitə əvvəl rüşəm kisəsində cəmi neçə xromosomu olar və spermlər rüşəm kisəsinə daxil olmamışdır. Biz bilirik ki, endosperm 3n xromosom dəstinə malikdir. Əgər 3n 42-yə bərabərdirsə, Biz n xromosom dəstini tapırıq. 42 bölək 3 o da bərabərdir 14 olur. Demək, haploid xromosom 14 hüceyrənin xromosom dəsti 14-dür. Biz bilirik ki, döyüşəyin kisəsində də 8 hüceyrə olur. Demək, 8 hüceyrədir. Hər biri də 14 xromosom dəstinə malikdirsə, 14-ü vururuq 8-ə, olur 112. Spermlər daxil olmadığı şərt daxilində doğru cavabımız olur A variantı. Sonra keçirik 145-ci suala. Sualda deyilir ki, hansı canlıda azalma nəticəsində 2 növ cinsiyyət hüceyrəsi əmələ gəlir? Azalma, yəni meyoz prosesi keçirdir deməkdir. O orqanizmdə meyoz bölmə nəticəsində 2 tip cinsət hüceyrəsi, yəni x və y cinsət hüceyrəsi əmələ gəlirsə, deməli hermafrodit olmalıdır. Hermafrodit canlısı isə burada ağ planaridir. Anadonta ayrı-cinsiyyətlidir. İnsan askaridi subqurtlara aidddir, ayrı-cinsiyyətlidir. Çöl göyərcini ayrı-cinsiyyətlidir. Uşaq biz kuyruğu da sapqurtlar tipinə aidddir, ayrı-cinsiyyətlidir. Amma ağ planari yastı qurtlar tipinə aidddir ki, bu hermafroditdir. Doğru cavabımız olur D variantı sonra keçərik. Demək, 146-cı sualda deyilir ki, ektoderma mənşəlidir. Yəni rusheyin vərəqlərini əzbər bilməliyik ki, hansı rusheyin vərəqi hansı orqanların əmələ gəlməsinə səbəb olur. Baxaq, ektoderma deyirsə, biz demişdik ki, dərinin epitelisi, sinir sistemi orqanları, hiss üzvləri, Ə dişin mina qatı ektoderma qatından əmələ gəlir. Burda baxaq. A variantında sümük toxuması, sümük toxuması mezoderma qatından əmələ gəlir. Bu deyil. B variantı göz, ağız boşluğu epitelisi. Bu ektoderma qatından əmələ gəlir. Doğru cavabımız B variantıdır. Bəs nə üçün digər variantlar deyil? Qulaq, bağırsağın orta qatı, bağırsağın orta və xarici qatı mezoderma qatından əmələ gəlir. Bu variantında ifrazat sistemi orqanı deyir. İfrazat sistemi orqanı mezoderma qatından əmələ gəlir. Cinsiyyət orqanları mezoderma qatından qara deyər endoderma qatından əmələ gəlir. Bizdən isə tamamilə ektoderma mənşəli olanları istəyir. Doğru cavabımız olur B variantı. Keçirik 140 7-ci suala. Hansı hüceyrədə xromosom dəsti diploiddır? Spermatozoiddə haploid xromosom dəstinə malikdir. Yumurta hüceyrədə də haploiddir. Sporda da haploid xromosom dəstidir. Spermdə də haploid xromosom dəstidir, amma zigotda diploid xromosom dəsti olur. Doğru cavabımız olur E variantı. 148-ci sualda deyilir ki, mitoz bölünmə zamanı hansı mərhələdə genlərin sayı artır? Genlərin sayı DNT-nin çoxalduğu zaman arta bilər. DNT-nin sintezi isə interfaza mərhələsində mümkündür. Doğru cavab olur D variantı. Keçirik 149-cu suala. 6 dəfə bölünən zuqut neçə uzununa, neçə ə, neçə dəfə uzununa bölünür? Yazaq 6 dəfə. Dəylirsə, demək, əvvəlcə uzun, uzun, en, uzun, en uzun baxırıq 1 2 3 4 5 6 baxaq 6 dəfə bölünən zuqod neçə uzunla bölünür burada olur 2 blast nömr 4 8 16 32 64-dür bizdən uzunla bölünənləri soruşur 64 16 və 4-dür yazırıq 64 + 4 + 16 Bu olur e, demək 20 84. 84dür. 84-ü də biz 2-yə bölməliyik. Doğru cavabımız olur. E, yox, bizdən başqa bir şey soruşurdu. Bir dəqiqə. Neçə dəfə uzunla bölünür? Sadəcə olaraq onu hesablamalıyıq. 1 2 3 4 dəfə uzunla bölünür. Doğru cavabımız olur D variantı. Sonra keçirik 150-ci suala. Sualda deyilir ki, verilənlərdən hansı fərqli rüşeym təbəqəsindən amara gəlir? Baxaq. İnsanın tükləri ektoderma qatından amara gəlir. Dırnaqlar da ektoderma mənşəlidir. Quşun lələkləri də ektoderma mənşəlidir. Kərtənkələrin pulcuqları da ektoderma mənşəlidir. Amma balığın fəqərələri mezoderma mənşəlidir. D variantı digər variantlardan fərqlidir. Doğru cavab olur D variantı. Keçirik 151-ci suala. Şərhdə deyilir ki, keçinin bir somatik hüceyrəsində autosomal xromosomun sayı 58-dir. Bu canlının gametində neçə xromosom saymaq olar? Əgər somatik hüceyrədə də autosomal xromosom sayı 58-dirsə, deməli 2 dənə də somatik hüceyrədə cinsi xromosomu olur. Yekun da 60 xromosomdur. Gametdə isə onun yarısı 30 olur. Doğru cavab olur C variantı. Keçirik 152-ci suala. Sualda deyilir ki, xromosomların koniqasiyası meyozun hansı mərhələsində baş verir? Meyozun 1-ci profaza mərhələsində koniqasiya, krossing over baş verə bilər. Doğru cavab olur 1-ci profaza, yəni B variantı. 160 153-cü suala baxaq. Deyilir ki, 64 blastomerin əmələ gəlməsi zamanı zigot neçə dəfə uzununa və eninə bölünə bilər? Yazırıq. Demək, uzun, uzun, n uzun bir-birinə əvəz eləyir. Burada 2, 4, 8, 16, 32, 64. Bizdən e, demək, neçə dəfə uzununa və əvvəlcə uzununa soruşur? 1, 2, 3, 4 uzununa 1, 2. 2 də eni nədir? 4 uzunluğa 2 eninə olan cavabımız olur A variantı. Keçirik 154-cü suala. 154-cü sualda deyilir ki, haploid xromosom sayı X olan bir canlının cinsi hüceyrəsində çoxalma mərhələsinin anafazasında xromosom sayı neçə olar? Demək, biz bilirik ki, çoxalma mərhələsində mitoz bölünmə gedir. Daha doğrusu başdan bir qısa izah verim. Cinsət vəzilərin girəcəyində 3 zona ayrıd edilir. Çoxalma zonası, yetişmə böyümə zonası yetişmə zonası. Çoxalma zonasında mitoz prosesi gedir. Böyümə zonasında interfaza mərhələsi, yetişmə zonasında isə meyoz prosesi gedir. İndi baxaq burada. Deyir ki, haploid xromosom sayı x olan, yəni n olan. Bir canlının cins hüceyrəsində çoxalma mərhələsinin anafazasında, yəni çoxalmada mitoz gedir deyə, mitozun anafaza mərhələsində xromosom sayı 4-ə bərabər olur. Əgər haploid x-dırsa Anafaza, yəni mitozun anafazasında onun 4 dəfə çox 4x olar. Doğru cavab olur C variantı. 155-ci suala baxaq. Sualda deyilir ki, qadında qaracəy hüceyrəsində mitozun anafaza mərhələsində n sayda x xromosomu varsa, yumurta hüceyrədə neçə x xromosomu olar? Demək anafazada xromosom sayı 4n-ə bərabərdir. Gametdə isə n-ə bərabərdir. Demək biz 4 dəfə azaltmalıyıq. n/4 bu da D variantıdır. Doğru cevabı olur D variantı.